Dəyərli müştərilərimiz, xoş gördük sizləri. Şəxsi tikili ev, təcili yeni təmirdən çıxıb evimiz satışdadır. Evimizlə inşallah tanış edeyim sizi. Həyətində bax bulağı gördüyünüz kimi. Çənnə kimi hər bir şey var. Sanitar samuzel qovşağı çöldə. Burada kombi yeridir. Kombi otağı, bütün mutkası hamısı ayrı-ayrılıqdadır. Evimizin hər bir tərəfinə giriş çıxışı evin arxasına. Burada gördüyünüz kimi yayma vesidir. Padvanın altından girişi. Keçən inşallah evimizin içindən sizi tanış eləyim. Evimiz 2 sot yarım içindədir. 2 sot yarım içində tam yaşayış deməklə. Burada gördüyünüz kimi yay yeri, istirahət üçün. Girəndə belə gözəl koridor sistemlidir evimiz. Sağında mətbəx hissəsidir. Mətbəx mebelində belə hər bir şeyi var. Moykasıdır. Solunda geniş sanitar samuzel qovşağıdır. Maşallah olsun. Ev çox böyükdür. Evin özü bir 140 kvadrat evdir. Evin yerləşmə yeri də superdir. Evimiz Binə qəsəbəsində yerləşir. Bina Bina safxozda, Məxmər çayının tam yaxınlığında. İkinci yataq otağımızdır. Burada yerləşir üçüncü yataq otağımız. Dəyərli müştərimiz, bu evimizin qiyməti 98 min manata çıxıb, profildə nömrəmiz var. Əlaqə saxlayın inşallah. Allah xeyrini versin.